Bugünün də səbəbkarı Səkinə xanım İsmailova. Allah sizə ömür versin. Ailənizlə, sevdiklərinizlə, dostlarınızla və sizi doğrudan ürəkdən sevən insanlarla. Və bir balanızla, bir nəvənizlə. Allah onu min budaq eləsin inşallah. Və heç kimə bəlli olmayan bir arzu ürəyinizdə tutursunuz, şamlarımızı üfürürsünüz. Təbriklər! Edirəm. Mən aradan çəkilirəm. Siz bütün kafedra, bütün heyətlərin.